Sakinleri, aziz Astara sakinleri ve bugün bu kende yığışan çok hörmətli, çok değerli insanlar. Bugün bir xeyir işdi bizden ötürü. Burada hem Azerbaycan dilinden yanaşı, Talış dilinde de məclisi idare edelim inşallah. Talış dilinde de söhbətlerimizi edelim. Çünkü bu dil bizim ana dilimizdir. Həmmə xəşum acun bəçmə, əmrücünə şöyə rücü. Maşallah ve hürmetine konağın istin yok ama hem azan damın ki ömrücüne sebep ama osturu tangarda diye de kalay meyxana votamın be tık tut takoy davay das vidanya e meyxana uziyat eden ve meşhur be çay esas sebepkarın yok bu evini dastakan alkışlamış bakamın kalay ve meyxana ve uziyatı arayına beşeye de Çama yola alim, çama ve hürmetine, çama toluşun navada şakasına da qalay. Hilal Mahmedov, dəçay dastı ilə əmək ürsiyyətə də məşhur bəmin. Bayan qalay dastı qalbı qıyamın. Az web əpiyyəm ki, iminci Hilal Məllim, işte qonağın salamlamış baka. İnşallah çay davamada çıxa mahniyon, çıxa musiqiyin. Hilal Məllim, bu anlaşmanın işte salamı babıtan. Besel bana, ömrücünə səbəbkar, əməni materialı bir internet nakasın Hilal Məllim bə, besel Hilal Məllim. Az, həm mət oluşun salamlamış qardam. Əvvəla, əsədə mən ATV telekanalada çəkilişə də bimun. Bəçə görə və gecikmiş bimun, kimi səbəb ambi. Yəni, iminci rüjü saat vistida da, bu qədə deyə bakan, i saat. 22 saat deyəsən proqram 22-ci saat proqram istəyir. İminci qərabi ki o proqramda meyxana haqqında belişdi də bunu. Yəni i saat bu mi hazır be dünyada 1 milyard isə və odam ki internet sistemi istifadə qarda 1 milyard isə və istifadə qarda internet iştirakçın dalada dağla video rolik dünyada ən yüksək vıraq ataşı. Ən dağla video rolu ki ilə məhz kəmə zonada kaşaba Kto takoy davay dasvidanya video rolu ki Ən video rolu ki iştirakçın əsasən iyo iştirakkardan İntiqam Rüstəmov Cəbova Ehtiram Rüstəmov Rizvan Şəxizadə Rizvan Şəxizadə Hüseyin iyo iştirakkardan Hüseyin Hüseyin iyo iştirakkardan Peşo açamat çoğu boylin Elşan Xazar abi inşallah bu kadar ama bavindu bu nevni. Ve ön video rolik yani Rizvan'ı taşabüsü ile yani bu ki teklif iş kardı ki ama bana mum YouTube saytı da. Ve YouTube saytı da nu açama ön video rolik üst üste peğahtaya da dönüyor da 100 milyon ise ve odam diyeş kardı. 100 milyon ise ve odami ve gülü kadar video rolü ihtiyaç vardı ve bebe bu tiki asad Rusya'da Rusya gülü devleti de bu mi? Rusya bütün telekanalın hem rolü ki müellifon, hem rolü ki iştirakçıyon davet şun kardı ba Rusya. Rusya kanal RTR 1 kanalı, ÇTV 3 kanalı, hatta bütün diğer kanalınla beğendi fakir kardan ki ÇA Asari kahramanınla görüşmüş babun. Bütün Rusya devleti de 100 milyon isə və cəvunun, odamın, işte telefona da, ka telefona da, har varada tıqtı takoy, davay dasvidanə nuaşını. Rusiyada metroda, avtobusuna da, har varada ımmanı handan. Cəgu təsəvvür bəkən ki, camat, müxalifət və meeting beşiyədən və Putin'i vətən ki, Putin tıqtı takoy, davay dasvidanə plakat nəvəşdən, de plakatı nə beşən. Məsələ, bə dərəcədə rəsə ki, bə dərəcədə rəsə ki. Və məsələ bəd dərəcədə rəsə ki, Rusiya qozdumada müxalif deputatın rus bedən həmə mani andan. Həmə andan ki, Putin tıqtı takoy davay dasvidanə cəgə. Hətta dönüyü mətbuat növəşdə ki, Putin cəmi də qərə məşhur bə. İ qərə çə inaugurasiya biyədə, yəni prezident davarə, dəminci qərə ən video rolik bə maydun beşiyədə. Yəni, ən video roliki, çəmə nə ən video rolik, təkçə bəvutam ki, təkcə Azərbaycanı nə, kəmə toluşun, bütün dünyada məşhur iş qardı, çünki video rolu ki, deyək qardaqasın vindən ki, əsas mövzu əyə toluşu, yəni toluşu bə dünyo nəşündüyü və əmünən inşallah əmi əmə məyən qardı mənə. Cəqib əzin ki, qələ Yevrovijini, Yevrovijini sərf qardırıq,
Gele ülke 1 milyar ben nezi dolar pülüş vardı. Ama hiç gele 2 program pülümün sarfını kardı. Gele kada video rolü ki bari mi ne? Çapiyon avaştı mı ne ki? TikTok takoy davay dasvidaniye. Am babe bu tiki bütün denyo reklam organizasyonu bu miku istifade kardan milyon milyon insanın amişi kardan. Az ikram şuma bunu bu bakşanar. Şuma ne hamma tebrik kardan mı ki? Am çama toluşu yola galabayı. Ve yola galabeyi ki toluş bayve bu teçama millet ba dönüyor beşe. Ba dönüyor artık milyardıysa ve odamon. Milleti yazan eden, Azerbaycan'ı yazan eden. Tekçe toluşu ne bu odam? Azerbaycan milleti, Azerbaycan ülken zırzından. İnşallah çama bütün meyhane esas aktivistin yo davet ben. Çama toluşu mahalle en çok müğanyon yo davet ben. Ve avunan bakışın en çama gülü haba budam ki başıma. Diye bakın bazı derecede rastla ki Rusya telekanalı en meşhur kanal ba NTV, NTV Rusya kanal başıma konağıma ömrüş avın samaliyot yukun. Yani ama kabul mu kardı ki ne Katya, Katerina, Yekaterina uçastuvet ve etim. Vot, ana gerayına naşı, ana repartiyor, repartiyor, jurnalist, значит, repartiyor, jurnalist, известного телеканала, НТВ, вот, который участвует, приехала специально снимать фильм. Вот мы в Баку сняли уже какие-то отрывки. Сегодня были АТВ телеканала. Она вступила, очень хорошо выступила. Да, выступила на телеканале. Вот НТВ. Значит, понедельник, 22 часа. Вы послушайте, как она расскажет об этом видеоролике. Потом, огромную роль играет Тимур. Тимур, который вот оператор ТВ, НТВ, который участвует в этом. Впервые в истории Азербайджана, в истории Талыша. Талыша, значит, редакция НТВ Россия. Самый популярный канал в России приехал к нам именно Астару, чтобы снимать это видео. Вот все это свадебный это процесс. Мы благодарим им тоже. Мы приветствуем наших коллег, наших друзей. И надеемся, они получат то, что вот и я. Воскресенье по московскому времени 21:50, все, что здесь снимается, вы увидите НТВ Россия. То есть это канал, новости канала, вы увидите это все информация. Сегодня, значит, все внимание азербайджанское телевидение, АНС, Иштимаи канал, завтра, четверг, будет с нами, вот с ними совместные снимки будет, я не с Машта. Bütün Dagla kanalan çabın çakışı iştirak baka davunla. Ama hesap kardamın ki em çama hadise tarih eder ve yola hadise. Tebrik kardam şumani hammani. Ve kanı dudam buyurun. Ve sağ ben azın materyali be Hilal Mellim'i duadı. Valla inanmış bedenim ki ev profesörü yola alimi ev ve meyhana sağ koşmuş baka. Ve sağ be ki da toluşu ve meyhanana maraqlanmış beda çay mahniyan toluşu rada çiç beda Hilal Məllim navada ve Hilal Məllim ingilə dastaka bakıyamış.